Müharibəyə başladın, indi buna hazır ol müdafiə naziri Putinə hədələdi. Almaniya xarici işlər nazirli Rusiyanın Ukrayna müdaxiləsi ilə bağlı sərt bəyanat verir. Oxu24.com telegraf.com istinadla xəbər verir ki, bəyanatda Rusiyanın dialoq təklifini qəbul etmədiyi bildirilib. Almaniya xarici işlər nazirliyinin bəyanatında: "Dostluğumuz Ukrayna ilə koordinasiyadır. Rusiya dialoq təklifimizi qəbul etmədi. İndi Rusiyaya cavab verməsək, bunun əvəzini çox ağır ödəyəcəyik." Almaniyanın müdafiə naziri Kristin Lamrecht sərusiya Rusiyanın Ukraynaya hərbi müdaxiləsinin beynəlxalq hüququn pozulması olduğunu bildirib. Rusiyanın Ukraynaya hücumu beynəlxalq hüququn kobud şəkildə pozulmasıdır və bu yaxın tarixdə heç nə ilə müqayisə edilə bilməz. Putin Avropanın ortasında heç bir səbəb olmadan müharibəyə başladığını nazir qeyd edib. Lamrecht Putinın qondarma Donetsk və Luqansk respublikalarını tanımaqla beynəlxalq hüququ tapdaladığını deyib. Minsk razlaşmalarını darmadağınıt. Rusiyaya indi misli görülməmiş və sərt sanksiyalara hazır olmalıdır. O, Putini qoşunlarını geri çəkməyə çağırır. Danışıqlar üçün Rusiya ilə əlaqə saxladıq, amma bunu geri itələdi. Bununla belə dialoq üçün heç vaxt gec deyil. Xarici işlər naziri Anna Lena Berbok da Rusiyaya etiraz edib. Rusiya Ukraynaya hücum edərək beynəlxalq qaydaları pozur. Dünya ictimaiyyəti bu biaburçu gündə Rusiyanı unutmayacaq. Biz tərəfdaşlarımızla birlikdə reaksiya verəcəyik.